me, wondering what I mean. I see me the good, the bad, and the crazy. Xoş gördük sizlər, hörmətli tamaşaçılar. Hər zaman olduğu kimi bir iki gündə də Seyranın sürprizi ilə qarşılaşdıq. Verilişə xəbərimiz olmadan yayına qoşulduq. Bir daha hər kəs salamlayıram. Bir həftəlik fasilədən sonra Azərbaycan telemekanının ən populyar futbol verilişlərindən biri Top efirdədir. Həmişə olduğu kimi bu dəfə də futboldan danışacağıq. Yenə də Azərbaycan futbolundan danışacağıq. Məlum olduğu kimi həftə sonu Azərbaycan Premyer Liqasında oyunlar keçirilmədi və ötən həftənin ən yadda qalan hadisəsi isə ondan ibarət oldu ki, Azərbaycan futbol tarixində bir ilkə imza atıldı. Belə ki, UEFA Avropa Liqasının play-off mərhələsində mübarizə aparan hər iki komandamız Qarabağ və Qəbələ komandaları qrup mərhələsinə vəsiqə qazanaraq Azərbaycan futbolunda yeni bir uğura, yeni bir ilkə imzalarını atdılar. Bu münasibətlə komandalarımız azarkeşləri təbrik edirik. Eyni zamanda bu həftə bildiyiniz kimi ayın 3-də milli komandamızın çox önəmli bir qrupda Avropa çempionatının seçmə mərhələsi çərçivəsində növbəti qarşılaşmasına çıxacaq qrupda və rəqib isə Bakıda Xorvatiya millisi olacaq. Bunlar ətrafında müzakirələrimizi aparacağıq və həmişə olduğu kimi qonaqlarımız var. Məndən sağ tərəfdə əyləşən Arif Əsədov, Azərbaycanın tanınmış futbol mütəxəssislərindən biri, Azərbaycanın tanınmış baş məşqçilərindən biri. Xoş gəlmisiniz Arif müəllim. Rasim Mövsümzadə, futbol dünyası qəzetinin əməkdaşı, tanınmış idman yazarı. Rasim müəllim də buna görə bir dəvət etmişik ki, Rasim bildiyiniz kimi ötən həftə UEFA-da ilin ən yaxşı futbolçusu seçildi və UEFA-ya üzv olan ölkələrdən cəmi bir jurnalist səs verə bilərdi və Azərbaycandan da həmişə olduğu kimi Rasim Mövsümzadə səs verdi və hamının tanıdığı azarkeş Firidun Rzayev və eyni zamanda biz onu da qeyd edək ki, biz hər zaman azarkeşlərə çox böyük önəm vermişik, hər zaman azarkeşlərimiz tribuna vermişik və Firidun bəy, eyni zamanda buradan digər azarkeşləri də, Hacı İlqarı da, eyni zamanda İnqilab dayında, Kənan Paşasoy da çəkim, onları da buradan salamlayırıq və keçək müzakirəmizə. Arif müəllim, yəni ötən həftə çox önəmli bir tarix yazıldı Azərbaycan futbol adına, Qarabağ və Qəbələ. Öncə Qarabağ bizi sevindirdi, daha sonra isə Qəbələ gözlənilmədən, çoxu gözləmirdi, yəni bu uğuru 2-2-lik heç-heçə və qruplara adını yazdırdı. Ümumiyyətlə, ümumi bir fikir bildirərdiniz daha sonra. İlk öncə təbrik eləmək istəyirəm bütün Azərbaycan futbol sevərlərini ki, yəni həqiqətən də bu illəri iki klubumuz tarix yazdı. Artıq belə deyək də, ilk dəfə Neftçi bunu qazanmışdı Avropa qrup mərhələsinə, indi artıq adət halına alıbdır. Ona görə bu baxımdan istəyərdik ki, davamı gəlsin və klublarımız artıq Çempionlar Liqasının qrupuna düşməyə hədəf qoysunlar. Həqiqətən də yəni ilk Qarabağın oyununa gəldikdə, Qarabağ artıq demək olar ki, birinci oyunda 80% həll eləmişdi. Səfərin minimal hesablı qələbə. Amma oyundan da qabaq söz-söhbətlər çox vardı. Yəni Qarabağ arxayınlaşacaq və bunun cəzasını çəkə bilər. Amma oyun da göstərdi ki, Qarabağ elə ilk dəqiqədən oyuna çox yaxşı köklənmişdi və elə ilk dəqiqələrdən də istədiyi belə deyək də oyunu göstərərək və artıq oyun əvvəlində qol vurmaq və artıq oyun axarı istədiyi kimi getdi. Qarabağdan fərqli olaraq Qəbələnin rəqibi biraz çətin idi. Həm evdə heç oynamışdı və həm də səfərdə biz bilirdik ki, Panathinaikosun çılğın azarkeşləri və Qəbələ üçün çox çətin olacaqdı və oyun da çox çətin alındı, amma Qəbələ belə deyək, komanda şəklində xarakter göstərdi və belə deyək, istədiyi nəticəni əldə etdi və qrupun Avroliqanın qrup mərhələsinə düşdü. Oyunun təfərrüatlarına varacağıq, yəni hər iki komandamızda nələr çatışır və qrup mərhələsindəki rəqiblərdən də birazdan dəyərləndirəcəyik. Rasim, ümumiyyətlə bu görüşdən əvvəl və yaxud da qeyd etdik ki, yəni Qəbələnin öyle deyək, bu cür çılğın azarkeşlərə malik bir Panathinaikos qarşısında belə bir oyun gözləyəcək və belə bir nəticə ilə daha doğrusu qayıdacağını gözləmirdi heç kəs, amma Qəbələ böyük bir uğura imza atdı. Bu uğurun özəyində nəyə dayanırdı? Qarabağ bildi ötən mövsüm, yəni Qurban Qurbanovun qurduğu komanda, yaratdığı oyun üslubu hər kəsə məlumdur və bu ildə
Qəbələdən. Yəni Qəbələdən sözün düzü heç kim gözləmirdi. Yəni bu bir sürpriz oldu. Özü bir məqamı da deyim ki, Qəbələ ilk mərhələdən başlayaraq yarışa qoşuldu və 4 mərhələni uğurla başa vurdu. Qrup mərhələsinə vəsiqə qazandı. Bunu futbol tarixində nadir olan hadisələrdən biridir ki, komanda 4 seçmə mərhələni uğurla adlasın. Qəbələdə təbii ki, ən çox pay sahibi baş məşqçiyə qeyd etmək lazımdır. Roman Qriqorçu, o həqiqətən komandanı uğura kökləyə bilib və nəticə əldə edə bildi. Düzdür, burada Qəbələnin, yəni son aylarda müəyyən xoşagəlməz hadisələrlə də qarşılaşdı, amma bu çox sevindirici məqamdır ki, komanda sınmadı və qarşıya qoyulan məqsədə çatdı. Həqiqətən Qəbələdən bu uğur gözlənilmirdi. Ona görə bəlkə komanda daha rahat oynadı və daha nəticəyə daha yaxşı çata bildi və qrup mərhələsinə gəlincə fikrimcə Qəbələ nəticə göstərməsə belə bu qrupda çıxış etməsi o üçün böyük uğurdur və hər halda Qəbələ ən azı 3-cü yeri tuta bilər fikrimcə. Qrupda. Düzdür, çətin olacaq, amma ki bir məqam var ki, Qəbələ yəni itirəcəyi heç nə yoxdur, yəni oyunlara rahat çıxa bilər və bu da nəticəni gətirə bilər. O bir komandaları düz qələbəni fikirləşəcəklər. Bu müəyyən qədər gərginlik yaradır oyunda və ümumiyyətlə Panathinaikos kimi rəqiblə oyundakı nəticələr də göstərdi ki, məğlub edilməz komanda yoxdur və istənilən rəqibə qarşı oynamaq olar. Ümumiyyətlə indi baxanda bir 5-10 komanda var ki, onlara qarşı oynamaq çətindir. Digər komandalar Avropa komandalarına, yəni ki, hamısına Qarabağın nümunəsi göstərir ki, hamından başa-baş oynamaq mümkündür. Sadəcə uğurlu taktika seçib rəqibə qarşı uğurlu taktikadan müəyyən nəticələr əldə etmək olar. Firidun bəy, ümumiyyətlə yadımda xatırlayıram ki, Qarabağı heç hər zaman tərifləyirsiniz bir azarkeş olaraq və oyunlarını da daima Avrokuboklarda oyunu daima izləyirsiniz yaxından, hadisə yerindən belə deyək, onu izləyirsiniz. Amma Qəbələ haqqında xatırlayıramsa, ötən il verilişlərimizdə birində demişdiniz ki, yəni ki, bu komandanın artıq mən Qriqorçukla daha böyük uğurlar əldə edəcəyini gözləyirəm. Bir azarkeş fikri, rəyi və bu da özü doğrultub, bəli. İlk öncə Neftçi Azarkeşləri adından Qəbələ və Qarabağ klublarını, onların azarkeşlərini böyük bir müvəffəqiyyət görə təbrik eləyirəm və onlara qrupda yeri gəlmişkən gözəl oyun nümayiş etdirmək və uğurlar diləyirəm. Siz Elçin müəllim çox gözəl vurğuladınız. Yəni ötən ilin söhbəti mənim çox gözəl yadımdadır. Yəni o vaxtı əgər Qriqorçukun təzə təyinatı olmuşdu və doğrudan da o elə bir uğurlu trayektoriya düzə bilmirdi. Bir neçə oyunlarda məğlubiyyətlə üzləşirdi və hətta bəzi Smurqa uduzmaq, mətbuatdan eşidirdik, hətta istefa tələbləri zət da belə söhbətlər də olurdu. Amma ki mən bu efirdən vurğulamışdım ki, Roman Qriqorçuka vaxt vermək lazımdır. O məşqçi kimi özünü doğrultmalıdır. Doğrudan da az bir müəyyən bir vaxtdan sonra Qəbələ belə deyək də sürət yığmağa bacardı və çempionatda da sözünü dedi və bu günlər artıq onun Avroliqanın qrup mərhələsinə düşmək, özdə başqa komandalardan fərqli olaraq birdən-birə 4 etapı keçmək və layiqli oyunu ilə bunu sübut elədi və yeri gəlmişkən artıq Qəbələnin Avroliqanın qrup mərhələsində olmağı özü böyük bir uğurdur. Yəni o Borussia Dortmund kimi komandanı Bakıya gətirmək, yəni indi Krasnodar, məsəl üçün belə deyək də, Krasnodar ötən ilki Krasnodar deyil. Zəifləmə var, o komandanın oyunlarını izləyirəm və mənə elə gəlir ki, almanları kənara qoymaq şərti ilə, amma Krasnodar və Paukdan xal almaq gücündədir Qəbələ. Mənə elə gəlir ki, Qəbələ ən azı qrupda xalsız qalmayacaq. Bunu tam əminliklə deyə bilərəm. Qarabağ komandası da təbii ki, çox gözəl oyun göstərdi Young Boys-la. Bunu xüsusi vurğulamaq istəyərdim. Artıq birinci oyunda səviyyə fərqini Qarabağ komandası orada elə özgə meydançası, rəqib meydançada özünü göstərmişdi. 1-0-lıq qələbə özü təsadüfi qələbə deyildi. Yəni ki, mənə gəlir ki, Qarabağlılar biraz bəxtləri gətirsəydi, biraz hesab daha fərqli ola bilərdi. Bakıdakı oyunda da yenə Qarabağ öz oyunu diktə elədi, diktə eləyən tərəf oldu və layiqli 3-0-lı qələbə qazanmaqla Avroliqanın qrup mərhələsinə öz adını yazdırdı. Yenə də belə deyək də Azərbaycan futbol ictimaiyyətini belə bir uğur münasibətlə təbrik eləmək istəyirəm və yeri gəlmişkən bir şey
mənim belə ən çox narazı qaldığım məqam. Yəqin ki, birazdan bu məsələyə toxunacaq, amma Əlbəttə. yeri gəlmişkən yenə belə onu vurğulamağa özümə borc bilirəm ki, bu Avroliqanın qrup mərhələsində Neftçinin də yeri görsənir. Azərbaycan futbolunun adlı sanlı xalq komandasının yeri görsənir. Neftçi kimi komandanın birinci etapdan belə uğursuz nəticə göstərməyə Neftçinin nə adına yaraşır, nə də onun azarkeşlərinə yaraşır. Yəni bu özdə temada yəqin kifayət söhbət qədər edəcəyik. zəif bir komandaydı. Yəni hətta oyunları da izlədik. İstəyirsiniz komandaların oyunlarını izləyək, yəni qolları izləyək. Qarabağın evdə Young Boys ilə qarşılaşmasında vurulan qolları izləyək və daha sonra Qarabağla bağlı müzakirələri davam etdirəcəyik. Reynaldo topladı. Reynaldo ve Reynaldo penaltı. Penaltı. 11 metre mesafesi. Vergisi Belege. Hemen başlıyor o Qarabağ komandası için. Kırmızı Belege. İşare verilir. Richard Almeida. Almeida. Richard Almeida. 1-0. Qarabağ öndedir. Richard Almeida. Richard Almeida. Ardıcıl ikinci gol. Young Boys komandası bu futbolçu. Vəziyyətdə artıq geriyə çəkilən futbolçu Bertoni'dir. Maraqlı, bundan sonra Young Boys komandasının düzülüşü necə olacaq? Taktik sistemi necə olacaq? Hələlik 3 müdafiəçi ilə oynayırlar. Burada isə Bədavi Hüseynov vaxtında müdaxilə edir topa. Zakariya havan barəsində qalib ayrıla bilmir. Richard Almeida yaxşı oynayır. Dani Quintana sağ tərəfdə boşluq var ki. Təhlükəli futbolçudur. Kubo. Almeida. Tahiyev. Əfran İsmailov tək toxuş ötürmə. Əla hücum vurula bilər. Əfran İsmailov cıraqla irəliyir. Qarşısında yenə Satırban. Quintana. Daha doğrusu bu Cavit Tağiyevdir. Almeida. Richard Almeida yaxşı düşünür. Reynaldo! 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 Reynaldo'nun gol vuracağını bir qədər əvvəl görürük Ramiz və bu da Reynaldo'nun golu. Qarabağ Young Boys. Çətin vəziyyətdə fərqlənir Braziliyalı futbolçu. Rəqibin müdafiə xəttinin səhvindən Reynaldo məharətlə istifadə edir. 2-0. Scott Sutter burada topu qarşısını kəsməyə çalışdı, ancaq sanki Reynaldo'ya ötürmə etdi və Reynaldo da komanda yoldaşlarının ötürməsindən yararlanmasa da rəqib futbolçunun ötürməsindən yararlandı sözün əsl mənasında. Quintana, Əfran İsmailovla oynadı. Yenidən Quintana topladı. Almeida, Əfran İsmailov istiqamətində. Əfran və gol! Əfran İsmailov! Əfran İsmailov! 3-0 artıq maçın talihini həll etdi Qarabağ komandası. İsmailov, Mbogo İgolu isə bugün 3-cü dəfə məğlub olur. Bu dəfə Əfran İsmailovun dəqiq zərbəsindən sonra. Çok güzel hücum teşkil etti Qarabağ komandası. Məlik Həkətdə bu ev tapşırığı idi və golla yekunlaşdı. Hər şeyi dəqiqliyi ilə yetirdi Qarabağ komandasının futbolçuları. Top onun deyəsən ayaqlar arasından keçir. Mbogo'nun ayaqları arasından keçərək tora daxil olur. Belə ilə artıq hesab 3-0'dır. Bəli, hörmətli tamaşaçılar, Qarabağın oyundan qolları izlədik. Ali müəllim, ilk olaraq sualım sizədir. Təbii ki, bu nəticənin qazanılmasında səfərdəki əlbəttə vurulan qol və qələbə öz sözünü dedi və hətta gözlənilirdi ki, Young Boys oyuna başlayanda daha sürətli başlasın və irəli atılsın və bunda təbii ki, Qarabağın da Qurban Qurbanov kimi məşqçisi var, yəni ki, bu da taktiki bir gediş idi ki və istəyinə 3-cü dəqiqədə istəyinə nail oldu. Yəni biraz taktikadan danışacağız. Qarabağ necə başladı və rəqib harda səhv elədi və Qarabağ harda onları üstələdi. Yəni hiss olunurdu ki, artıq Qurban müəllim rəqibi yaxşı analiz eləmişdi və oyundan da qabaq nə gözləyirdi rəqibdən onu bilirdi. Əlbəttə rəqib öz meydanında məğlub oldu və ona qələbə lazımdır və o ilk dəqiqədən hücuma atıldı.
və ilk dəqiqələrin Qarabağ daha çox müdafiədə ehtiyatlı oynamağa başladı və o 3-cü dəqiqədə olan o penalti epizodundan sonra artıq rəqib azlıqda qalandan sonra artıq açıq futbol biz gördük. Bu da Qarabağa sərf edən bir futboldur ki, hansı ki Qarabağ, hansı komanda buna qarşı açıq futbol oynayır, o zaman Qarabağ istədiyini edir. Hiss olunurdu ki, rəqib oyununu qurmuşdu, daha çox hündür hücumçuları vardı onların. Onun üzərində, məsələn, müdafiədə top olan kimi orta xəttsiz belə deyək də, uzun ötürməklə topu birbaşa o hücumçuya atırlar və o hücumçu da tapşırıq verilmişdi ki, ya başla kənardan olan hücumçuları qoşmağa, yəni müdafiəsin arxasına və yaxud da topu saxlayıb arxadan gələn yarım müdafiəçilər vasitəsilə bunu edir. Bu gedişində də bu görünürdü oyunun gedişində, amma hiss olunur ki, Qarabağ buna hazır idi və xüsusilə də burada Rəşadla Bədavinin düzgün oyunu qeyd eləmək olar ki, onlar artıq bir müdafiəçi hücumçunu arxadan baskı eləyəndə, amma o birisi artıq o dediyimiz o arxadan toplan getməyinə hazır idi ki, o zonalarda imkan vermir. Rasim, ümumiyyətlə oyunda yəni diqqət çəkən məqamlardan da biri ondan ibarət idi ki, təbii ki, fərziyyələr də var idi. Firidun Məhəmmədov sual veriləcək. Hakimin ilk dəqiqədə verdiyi qırmızı tamamilə rəqibin əl qolunu və qanadlarını sındırdı. Yəni bu fikirlə razısınızmı? Yəni ki, bu qırmızı olmasaydı Young Boys nəsə eləyə bilərdimi? Yəni belə bir fikirlər dolaşır. Mətbuatda da yazılır ki, yəni ki, bu qırmızı kart hər şeyi həll elədi, qırmızı vərəqə hər şeyi həll elədi. Düzdür, o qırmızı vərəqənin də düzdür təsiri var idi, ona etiraf eləmək lazımdır. Yəni ki, olmasaydı, rəqib azlıqda qalmasaydı, bəlkə də daha ciddi müqavimət göstərə bilərdi Qarabağa. Amma indi onu da haqqına demək lazım idi ki, bir iki oyunun da nəticəsini nəzərə alsaq, görər ki, həqiqətən Qarabağ daha çox mən deyərdim ki, layiq idi öz oyunu ilə. Həm də keçən məsələn mövsümü də nəzərə alsaq, Qarabağın o qalmaqallı şəkildə Dneprə özündən qabağa buraxması və qrupda mübarizəni dayandırması və Qarabağın bir növ elə bir ki, bir qısası qalıb və ümid edirəm ki, bu mövsüm Qarabağ qrup mərhələsində düz rəqiblər daha çətindir keçən mövsümə nisbətən, amma ki, yenə qeyd etdiyim kimi futbolda hər şey mümkündür və bir məsələ də var ki, rəqiblər Qarabağı bəlkə tam ciddi almasalar, o Qarabağın işinə yaraya bilər və Qarabağ keçən mövsümdən qalmış işini davam elətdirə bilər və daha uğurlu nəticə göstərə bilər bu mövsüm. Üzr istəyirəm, Firidun müəllim, sizə dönməmişdən öncə vaxta qənaət etmək üçün Qəbələnin görüşündən də qolları izləyək, elə birbaşa sizlə başlayacaq, bu sualı yadda saxlayın. Hörmətli tamaşaçılar, Qəbələ, Panathinaikos Qəbələ qarşılaşmasında vurulan qolları izləyək, daha sonra müzakirələrimizi davam etdirəcək. Oyuncularımıza da diqqət var. Gol çox lazım idi Qəbələyə. Erkən qol vuruldu və Dodo hesabı açır. Panathinaikos 0, Qəbələ 1. Bəli, Qarabağın sevincindən sonra növbəti sevinci bizə Qəbələ komandası yaşatmaqdadır. Səfərdəki qol bizə çox lazımdır. Çox lazımdır və bunu etdik. Mükəmməl, sadəcə fantastika, əla oynayır Dodo. Mükəmməl bir qol Dodo'dan, əla. Boyca çox hündür deyil, ancaq fikir verin, seçdiyi mövqeyə fikir verin. Yayındı burada müdafiəçilərin diqqətindən və çox gözəl bir zərbə endirdi qapıya. Bu qol çox lazım idi bizə. Çox lazım idi və arzu edək ki, əlbəttə ki, bunu etdik. Mükəmməl, sadəcə fantastika, əla oynayır Dodo. Mükəmməl bir qol Dodo'dan, əla. Boyca çox hündür deyil, ancaq fikir verin, seçdiyi mövqeyə fikir verin. Yayındı burada müdafiəçilərin diqqətindən və çox gözəl bir zərbə endirdi. Qol çox lazım idi bizə. Çox lazım idi və arzu edək ki, əlbəttə ki, bundan sonra Panathinaikosun hücumunu izləyirik. Mükəmməl hər şey yaxşı tutarır yenə də. Mükəmməl bir zərbə idi, ancaq Bezatosun da fikir Düzəldəcəkdi. Burada zərbəni endirəndə və Spranic idi, amma yaxşı ki... Arif Daşdəmirov bir qədər ki. Top qapıdan yan keçdi. Belə.
Hazırda isə biz Panathinaikosun hücumunu izləyirik. Qapı qarşı ötürmə edilir və təəssüf ki Bu epizodda artıq müdafiəçilərimiz kobud bir səhvə yol 35-ci dəqiqədə baş verdi bu gol epizodu, bəli. Bergin də ustalığını qeyd etmək lazımdır. Yəni dərhal topu qapıya göndərdi. Çox dəqiq və gözəl zərbə vurdu. Hesabı bərabərləşdirir İsveçli futbolçu. Vernyudubdan əvvəlcə Vernyudub topa toxuna bilmir. Yəqin ki Stankoviç də məhz buna görə bir qədər aldandı. Həmin o vəziyyətdə Yerinə yetirməyəcək, komanda yoldaşını çağırdı. Özü cərimə meydançasına doğru gedir. Qəbələnin demək olar ki, bütün futbolçuları hal-hazırda komandanın cərimə meydançasındadır. Top meydandan çıxarılır. daha bir out. 1 dəqiqə artırılıb. Panathinaikosun hücumu davam edir. Daha bir cəhət, qapının qarşısına daha bir ötürmə, top qapı tirində Qapı dəydi. tiri bizi xilas edir. Qışlarına başla zərbə vurmaq imkanı verdilər müdafiəçilərimiz. Son cəhdlərdir, bir qədər diqqətli olmaq lazımdır. Zərbə alınmadı və indi hakim də ilk hissəni başa alır. Panathinaikos 1, Qəbələ 1. Birinci hissənin nəticəsidir, birinci hissənin hesabıdır. Biz isə son olaraq doğru vurulan son zərbəni izləyirik. Vernyudub avtogol. Ehtiyatda gördü. Fasilə zamanı ehtiyatda olmasa da, amma tribunada əyləşmiş komandirəsi. Orada təqdim edilmişsə. Qəbələ hücumdadır. Cərimə meydançasına doğru ötürmə, zərbə və gol! Çok müthəşəm bir gol vurur. Əla açıldı, fikir verin orada. Sergio Sanchez'le mübarizə aparırdı Ermin Zec və Ermin Zec diqqəti müdafiəçiləri apardı özü ilə. Bəli, təbii ki onu gedəcək lazımdır. Bəli, diqqətdən yayındırdı müdafiəçiləri və belə də Sergio Sanchez Dodo'nu itirdi. Dodo isə bu imkandan gözəl yararlanır. Əhsən. Mərkəzdə boşluq var. Zinyov da topu ora göndərir. Antonov 3-cü gol vurmaq olar. Zərbə alınmır belə vəziyyətdə. Üçünlə dəyişiklik olacaq. Bu bir qədər öncəki epizoddur. Ninisin zərbəsi. Aslında ki Bezatov'la yaxşı oynamışdı. Komandamızın indi hücumunu təkrarlı göstərirlər. Antonov və Zec. Zec daha yaxşı. Pis və Nano. Yəni bir qədər öncəki vəziyyətdən Zec inamlı istifadə edə bilsəydi, indi daha rahat olardıq. Nano'nun zərbəsi. Canlı səndə dəyər bu. Qapımızdan keçir. Burada qapıcını günahlandırmadı. Ancaq Panathinaikos hesabı bərabərləşdirdi və top deyəsən elə Panathinaikosun öz futbolçusuna dəyərək Nano'nun zərbəsindən sonra Klonariris'e dəyərək. Panathinaikos qapını Dəyişiklik gözlənilir. Zinyov və ancaq zərbəsi alınmır. Zinyova əslində Zenyov usta bir futbolçudur. Belə zərbələri də işte pis vur. Adi bir şəkildə topu itirdik. Geriyə çəkilmək lazımdır. Haydi belə boşluqlar buraxmaq olmaz. Buraxmaq olmaz belə boşluqlar. Etiraf edək, vaxtımız gətirdi. İzləyirik. Markus Berg'i çox boş buraxdılar müdafiəçilərimiz. Vernyudub yerini itirmişdir. Çox mövqeyinə. Bəli, hörmətli tamaşaçılar, qolları izlədik. Firdun bəy sizə qayıdırıq. Bayaqlar sizdə qalmışdıq. Qarabağdan birinci başlayaq, sonra Qəbəliyə birbaşa sizdən başlayarıq. Ümumiyyətlə, Qarabağda bir azarkeş olaraq, yəni oyundan öncə hər kəs deyirdi ki, yəni fərqli qazanacağıq, hətta 5 top fərqi ilə qazanacağıq. Düzdür, nəticə etibarilə öz sözünü dedi. Yəni bu cür oynamaq növbəti oyunlarda, hətta istəyirəm bir daha da qrupdakı vəziyyətdə tamaşaçıları tanış eləyək. Anderlechtlə düşüb Monaco və Tottenham. Çox güclü qrupdur. Qarabağın qrupu çox güclü qrupdur. Yəni bu cür oyunların şahidi ola bilərik biz bu qruplarda. Belə deyək də, ilk növbədə birinci ona toxunaq ki, yəni o qırmızı kart məsələsi, yəni bilirsiniz o hakimin belə deyək öz ixtiyarındadır, onu verə də bilərdi, verməyə də bilərdi. Ən azından artıq 11 metrəlik nöqtəni göstərmişdi. Yəni o vacib şərt deyildi o penaltini vermək. Bununla belə deyək ki, həmin epizodda penalti yerinə yetiriləndən sonra hesab 1-0 olurdu və qırmızı kart belə verilməsəydi belə, yəni Young Boys'un növbəti mərhələyə çıxmasına 2 gol vurmağı tələb olundu. Lazımdır mənim. Və o hücum futbolu göstərmək iqtidarında olsaydı, Qarabağ onu əks hücumda yaxalayıb belə deyək də lazım olduğu nəticəni təmin eləyəcəkdi. Yəni orada qırmızı kart
əsas səbəb göstərmək istəmirəm, yəni ki, Young Boys-un məğlubiyyətini. Sadəcə olaraq Qarabağ Young Boys-dan üstün futbol oynadı və haqq elədi. Yəni ki, layiq idi. Elə birinci oyunda Qarabağ öz oyunu gözəl futbol sərgilədi və orada Almeida vurmuş da səhv eləmirəm. Bəli, Almeida. Richard Almeida'nın gözəl bir qolu, yəni ki, böyük bir fora yaratmışdı Qarabağın ikinci maç ərəfəsində və Qarabağ layiqli qələbə qazandı. O ki qaldı Qəbələ klubuna. Qəbələ klubu da kollektiv oyun, futbol nümayiş etdirə 4 belə deyək də mərhələdən keçərək və mən deyərəm Qəbələ bəlkə də əzmkarlıq sayəsində qrup mərhələsinə vəsiqə qazandı. Yəni komanda elə bunu çox istəyirdi. Onun azarkeşləri çox istəyirdi. Yəni ki, bu belə deyək də bu gələcəkdə də Qəbələnin uğurları üçün böyük bir stimul oldu. Bu ümumiyyətlə Azərbaycan futbolu üçün böyük bir stimul oldu. Yəni ki, bizdə belə bir şey olmamışdı. Birdən-birə iki klubumuz Avroliqanın qrup mərhələsində üstün və deyir o rusların bir məsələ var idi. İştah diş altındadır. Yəni ki, artıq Avroliqanın qrup mərhələsində iki komandamız təmsil olunur. İndi biz Avropanın böyük klubları gəlir. Tottenham, Monaco, Anderlecht həmişə Borussia Dortmund. Belə deyək də Belçikada ancaq çempionluğa oynayan komanda olub. Neftçidə rəqib olub yeri gəlmişkən yadımdadır. Orada 5-0 burada gəlir ki, burada da 1-0 Neftçi qələbə qazanmışdı, yadımdadır. 11 metr. Əsas hesabdır da, yəni belə baxanda Neftçi Yəni ona görə revanş ala dedim bilmişdi. Neftçinin belə yaxşı vaxtları idi. Sözüm onda yox. Yəni demək artıq belə deyək də o komandaların Tottenham, Borussia Dortmund, Monaco, Anderlecht kimi komandaların Bakıya gəlməyi artıq futbol bayramıdır. Ən azından biz azarkeşlər üçün. Biz bilirik ki, hansısa belə deyək də orta səviyyəli bir komandanın oyununa getmirik. Biz gedirik bu gün Borussia Dortmundda o cür oyunçuları deyək ki, seyr eləmək üçün, onların canlı şahidi olmaq üçün. Bu artıq belə deyək, Qəbələ komandası uğura imza atıb. Bəli. Yəni o qrupda hansı nəticə göstərəcək? Yenə də mən deyirəm Nikbin yanaşına və hesab edirəm ki, Qəbələ orada xalsız qalmayacaq. Ən azı belə deyək də, hətta biraz da bəxti gətirsə, Krasnodarla və Paukla başa-baş və onlarla layiqli belə deyək mübarizə apara biləcək. O ki qaldı yenə deyirəm ki, bu qrupdakı vəziyyətə, Qarabağın vəziyyətinə mənə elə gəlir ki, Qarabağ bilirsiniz, heç vaxt qorxaq futbol oynamayıb Qarabağ. Mənə elə gəlir ki, Qarabağ oynayacaq, öz futbolunu göstərəcək, öz oyununu göstərəcək və biz yenə Qarabağa görə ən azı sevinəcəyik, onun layiqli oyununa görə. Və mənə elə gəlir ki, yəni ki, Bakıda belə baxanda Qarabağ özü səfərdə yaxşı nəticələr göstərir. Yəni ki, səfər sindromundan da qorxmaq lazım deyil. Ancaq adətən Bakıda evdəki oyunlar biraz çətin olur. Bəli. Bəli, elədir ki, var. Mənə elə gəlir ki, yenə deyirəm ki, biz yaxşı, gözəl futbolun şahidi olacağıq. Bəli. Ümumiyyətlə Arif müəllim, Qəbələnin qrupunu eyni zamanda Qarabağın qrupunda dəyərləndirək. Qəbələdə Borussia Dortmund, Krasnodar, PAOK, Qarabağın qrupuna baxanda biraz yumşaq görsənir, amma Qarabağın qrupu daha çətin bir qrupdur. Anderlecht, Monacodur və Tottenham bunlar Avropa futbolunda öz sözünü demiş komandalardır. Siz qrupda komandalarımızın şansını necə görürsünüz? Və eyni zamanda Qəbələyə də qayıdaq, yəni ki, Qəbələdə də bir sıra transferlər olundu. Mezakolli və yaxud da özünüzdə qeyd etdiniz ki, çox yaxşı oyunçudur, çox xeyir olacaq. Eyni zamanda PAOK-un oyunçusun, hücumçusunu transfer elədi, Pereira'nı transfer elədi Qəbələ və eyni zamanda Vaqif Cavadov da yenidən Qəbələyə, daha doğrusu Qəbələyə yerli transfer kimi cəlb olundu heyətə. Bununla bağlı nə deyə bilərsiniz? Qəbələnin səfərdəki oyundan istərdim ki, yəni hamı gözləyirdi ki, Qəbələ məsələn orada elə oyun göstərəcək ki, hesabı qorumaq üçün çıxacaq, amma oyunun gedişi də göstərdi ki, Qəbələ heç də tək müdafiəni yox, hücumu da fikirləşərək və Qəbələyə bu oyunda mütləq qol vurmaq lazımdır ki, o 0-0-lıq hesabını sığortalamaq üçün. Bu baxımdan elə ilk dəqiqələrdə vurulan qol onların xeyrinə işlədi. Yəni burada əlbəttə məşqçinin əməlini qeyd eləmək lazımdır ki, bayaq da qeyd elədiniz ki, yəni bəlkə də Azərbaycana gəlib getmiş, yəni əcnəbi məşqçilərdən ən yaxşılardandır bu gün Qırqarçuk. Yəni hiss olunur ki, onun öz oyun üslubu var, öz stili var. Yəni burada da klub rəhbərliyinin böyük rolu var ki, onu dəstəkləyir. Qrupdakı komandalara gəldikdə doğrudan da hər iki komandamıza çox çətin bir qrup düşübdür. Amma düşünürəm ki, artıq belə deyək də, bu komandalar rahat oynamalıdırlar. Biri var ki, bir oyun oynayıb
orada buradan oynayıb, hardasa o təzyiq var, həm komandanın üstündə, həm oyunçuların üstündə. Amma artıq elə bir təzyiq yoxdur və hər iki klubumuz çıxıb rahat oynamalıdır. Böyük uğurdur, böyük tarixi nailiyyətdir. Bunun zövqünü yaşamaq lazımdır. Bu gün artıq Azərbaycan komandalarından Avropada danışırlar, yəni qeyd edirlər bunların hamısını və qrupa gəldikdə Qarabağ qrupunda əlbəttə Tottenham'i qeyd eləmək olar ki, yəni səhv etmirəmsə ilk dəfədir ki, Azərbaycan klubları İngiltərə klublarından görüşür. Ona görə bu baxımdan da azarkeşlər arasında bir maraq, əlamətlər hava var. Əlbəttə favorit hamısı o statistikadadır, o vərəq üzərindədir, amma mən də inanıram həm Qarabağa, həm Qəbələyə ki, onlar bu qrupda da elə belə çıxış eləməyəcəklər, xallar və toplayacaqlar. Ümumiyyətlə bir sual da verim. Arif müəllim, Qarabağla Qəbələni nə fərqləndirir oyunlarında? Qarabağda artıq biz bilirik ki, yəni oturmuş bir heyət var, oturmuş bir oyun var. Artıq oyun üslubu var və o komandaya 1-2 futbolçu gəlməklə oyun stili pozula bilməz. Əksinə tez olar Qarabağın oyununa adaptasiya olar. Necə ki, məsələn, Quintana'nı götürək və o biri transferlər ki, çox deyilirdi ki, adaptasiya ola bilmirlər, amma oynadıqca komandanın artıq onlar öyrəşiblər, bu komandanın oyununa rahat oynayırlar. Qəbələdə bu baxımdan biraz əksinə. Qəbələdə getdikcə öz oyununu tutmağa başlayır. Artıq yəni ki, yüksəlişlərdə, yəni getdikcə artırır. Getdikcə artıq Qəbələ öz oyununu tutmağa. Oyun stilinə gəldikdə hardasa Qarabağ daha çox topla oynamağa xoşdur və yaxud da deyək ki, açıq futbol. Amma Qəbələdə bir balaca hiss olunur ki, hücum futbolundan başqa biraz qapalı futbola da üstünlük verirlər. Bu da əlbəttə biz bilirik ki, Ukrayna futbolu, məşqçi Ukraynalı istər-istəməz ona üstünlük pressingdən istifadə edir. Məsələn, mübarizələrə daha çox üstünlük verir. Atletik futbol da biz görürük Qəbələnin oyununda, istər də oyunçularında da və Qəbələdə məsələn standart vəziyyətlərdən də yaxşı istifadə edir. Məsələn, Azərbaycan klublarından fərqli olaraq Qəbələdə hardasa standart vəziyyətlərə daha çox önəm verilir. Aha. İstəyirəm tamaşaçılara burada bir fakt qeyd edeyim. Həm Çempionlar Liqasının, həm də UEFA Avropa Liqasının qrup mərhələsinin püşkatma mərasimlərində və Azərbaycan da orada jurnalistlə təmsil olunurdu və o da Rasim Mövsümzadədir. Bizim biz studiyamızda qonağımızdır və eyni zamanda Rasim Mövsümzadə UEFA-da ötən mövsümün ən yaxşı UEFA-da ilin ən yaxşı futbolçusunun nominasiyasında səs verən jurnalistlərdən biridir Azərbaycan üzrə. İstəyərdim Rasim bəy, oradakı təəssüratlarınızı da deyərsiniz, eyni zamanda qrupu da dəyərləndirəsiniz. Çünki oradakı püşkatma zamanı maraqlıdır. Yəni Qarabağ çıxdıqda, Qəbələ çıxdıqda orada təəssüratlar necə idi? Həmin ölkələrin jurnalistləri necə buna reaksiya göstərdilər? Və eyni zamanda bildim Ronaldo ilə eyni zamanda biz ayaq üstündə bir söhbətiniz olub, 10 dəqiqəlik onunla da bağlı. Bəli, burada tamaşaçılarımız onunla da bağlı bəli sizin fikirlərinizi öyrənmək istəyirəm. Öncə qeyd edeyim ki, Avropanın yaxşı futbolçusu 2011-ci ildən seçilir, UEFA seçir. Hər UEFA-nın üzvü olan hər ölkədən bir media nümayəndəsi səs vermədə iştirak eləyir. Əvvəlcə qızıl top var idi mükafat futbolda. O Avropanın ən yaxşı oyunçusuna verilirdi, amma 2010-cu ildən qızıl top dünyanın ən yaxşı futbolçusuna verildiyindən UEFA-da belə qərara gəldi ki, Avropa üçün də belə bir mükafat təsis eləsin və hər il UEFA bizi yığır Monakoya və biz canlı səs vermə yolu ilə Avropanın yaxşı futbolçusunu seçirik. Düzdür, ondan əvvəl ilkin mərhələ olur. Orada əvvəlcə 10 ən yaxşı futbolçu açıqlanır. Sonra 3, nəticədə 3 futbolçudan da birini biz Monakoda canlı səs vermə yolu ilə seçirik. Bu dəfə bildiyiniz kimi namizədlər Messi və Suarez Barcelonadan və Cristiano Ronaldo Realdan namizəd edib bu mükafata və sözün açığı gözlənildiyi kimi Messi seçildi. Bu Messi'nin ikinci mükafatıdır. Avropanın yaxşı futbolçusu mükafatı. Birinci dəfə 2011-ci ildə qazanmışdı və indi. Mən özüm düzdür Messi'yə səs vermədim, Suarez'ə səs verdim. Çünki sözün açıq gözləyirdim ki, Messi daha çox səs qazanacaq və Suarez'i də yaddan çıxarmayaq. Çünki Barcelona'nın uğurlarında onun da və Neymar'ın da böyük payı var.
və onları da xüsusilə qeyd eləmək lazımdır. Bəli, siz bir məqamı xatırlatsınız, düzdür, orada belə bir məqam oldu. Cristiano Ronaldo-nun üzə gəldi və belə bir söhbət oldu ki, adı nədir? Yəni soruşdu bu dəfə mən səs verəcəm, dedim yox bu dəfə, amma dedim narahat olma, Messiyə də səs verməyəcəm. Belə gülüşmək oldu. Yəni ətrafında da adamlar var idi, belə zarafatlaşma oldu. Amma yəni belə tədbir özü çox maraqlıdır. Yəni UEFA-nın bu ideyası həqiqətən çox maraqlıdır ki, məsələn canlı səs vermə yoluna heç kim qalibi öncədən bilmir və heç kim də sənə təsir eləmir ki, filan kəsə səs ver ya belə bir şey. Yəni ürəyin kimə istəyirsə səs versən. Sərbəst formada özün səs versən. Və klublarımıza, yəni ki, orada püşkatma zamanı. Sözün açıq, o bizim klublar cavab oyunlarını keçəndə mən artıq Monacoda idim və biz o UEFA-nın o parti verirdi o sezonun açılışı ilə bağlı və sözün açığı mənə nə qədər təbriklər gəldi ki, Azərbaycandan ilk 2 klub qrup mərhələsinə vəsiqə qazandı və təbii ki, çox sevindirici hal idi. Xüsusilə Qəbələnin, yəni Qarabağı bilirdik ki, artıq demək olar ki, çıxıb, yəni bunu rəsmiləşdirmək qalıb, amma ki, Qəbələnin, yəni biz orada ekrandan izləyirdik və gördüm Qəbələ 2-1 hesabı ilə öndədir və sonra düz Yunanlar hesabı bərabərləşdirilər 2-2 oldu, amma Qəbələ yaxşı ki, axıra kimi saxladı və sözün açığı, yəni çoxlu mən də təbriklər aldım, sevindirici məqam oldu və ertəsi gün qrup mərhələsinin püşkatmasında iştirak elədim və o da çox maraqlı məqamlarla yadda qaldı. Infantinonun seçimi. O bütün UEFA-da bu dəqiqə ən çox danışılan odur püşkatma zamanı. Yəni orada çəkən UEFA-nın baş katibi əsas, yəni ki, o da hallanır orada. Düzdür, Çempionlar Liqasının məsələn püşkatmasından öncə məsələn Astananı xüsusilə vurğuladılar, yəni Çempionlar Liqasına vəsiqə qazanması və Avropa Liqasında püşkatması zamanı məsələn bizim Qəbələnin ilk dəfə vəsiqə qazanmasını. Sonra məsələn klublarımızın Avropa Liqasının qrup mərhələsinin vəsiqə qazanması yəni Azərbaycan futbolunun böyük uğurudur və məsələn sizə qeyd edim, Qəbələ ilə bağlı məsələn Almaniyanın Kicker jurnalına mənə maraqlandılar və yazı istədilər, göndərdim. Sonra Qarabağla bağlı Belçika mətbuatında yəni yazı istədilər, onu da göndərdim. Yəni Azərbaycan futbolu bax belə uğurlarla daha çox qazananda. Bəli, biz hər futbol elə bir sahədir ki, burada futbolçusu ilə, məşqçisi ilə, jurnalisti ilə hamısı yəni ki bir komplekt bir şeydir. Yəni biri futbolumuz da inkişaf eləyəndə biz də rahat Avropada istər bütün media orqanlarına öz komandalarımız haqqında danışırıq, yazılar veririk, müsahibələr veririk. Uğurlar dilirik komandalarımıza və bu həftədə ən önəmli hadisələrdən də biri milli komandamızın Avro 2016-nın seçmə mərhələsi çərçivəsində növbəti qarşılaşmasına çıxacaq. Firidun müəllim, nəsə söz demək istəyirsiniz deyəsən? Sözlə adamı oxşayırsınız. Milliyə keçməmişdən öncə bir-iki əlavəmi eləmək istəyərdim ki, bu da sırf bizim flaqmanımız Neftçi haqqındadır. Yəni ki, haqqında elə toxunacaqdın. Yəni bayaqlarım girişdə vurguladınız və siz də bilirsiniz ki, yəni ki Neftçi azarkeş kimi tanınırsınız və həqiqətən Neftçinin sadiq azarkeşlərindən birisiniz və bu komandaların ora vəsiqə qazanması və tarixdə ilk olaraq Azərbaycan futbol tarixində imza ataraq qrup mərhələsinə qazanan ilk komanda Neftçi idi və Neftçi bugün zəif bir komanda uduzaraq, yəni ki qrup mərhələsinə mübarizəni erkən dayandırdı. Bu da təbii ki təsirsiz göstərmədi. Yəni sizin də bu fikriniz? Bəli, yəni bu günləri tribunadır. Yəni azarkeşlər üçün hər zaman hər şey danışa bilərlər. Yəni ki bizə şans yaradır. Mənim fikirlərim hardasa Neftçi azarkeşlərinin ürəyincə olardı. Ən azından bir sosial şəbəkələrdə də, yəni stadionlarda da, belə də mətbuatda da bu məsələlər çox vurğulanır. Yəni bu gün Neftçi öz adına layiq olmayan oyunu göstərir. Neftçi bu gün turnir cədvəlində düzdür, hələ ki 3 tur keçirilib, layiq olduğu yerdə getmir. Sadəcə olaraq bu komandanın bu heyəti ilə, bu oyunu ilə biz azarkeşlərdə elə bir nikbinlik yoxdur. Gəlin belə deyək, elə ilk etapda Neftçinin Avroliqada
Çernogoriyanın hansısa Mlada komandası, bəlkə deyərdim onu məhəllə komandası adlandırardım o komandanı, Mladost komandasını və deyərdim ki, Neftçi əvvəlki Neftçi olsun, ən azı ötənlik Neftçi olsun, onu tək ayaqla keçərdi. Amma ki, iki oyunun nəticəsinə görə Neftçi məğlub tərəf kimi ayrıldı və mən deyərdim ki, bu doğrudan da böyük bir şok yaşatdı azarkeşlərinə. Üzr istəyirəm, o Mladost formalarından gördük ki, onlar hansı səviyyədə bir komandadılar. Yəni Mladostun geyindiyi forma. Yəni çox qitə miqyasında yəni o çox önəmlidir. Əlbəttə sənin yəni ki adicə detallarına varıq da. Yəni ki oyuna əgər deyirlərsə oyunda belə şanssızlıq oldu, filan beşməkan. Yəni bu cür halları da demək lazımdır ki, yəni ki dəfələrlə zəif bir komanda sənə. Qitə miqyasında həm maddi texniki bazaya görə, həm oyuna görə əslində turnirlərdə bilirsiniz, hər rəqiblə hesablaşmaq lazım gəlir. Yəni elə belə komanda ora vəsiqə qazanmır. Bununla belə, məsəl üçün mənim yadıma gəlir ki, cavab görüşü öncəsi Neftçinin baş məşqçisi Samir Əliyev mətbuat konfransında belə bir ifadə işlətdi ki, biz sabah Mladost elə bir ki, komandasına uduzsa bu faciə olmayacaq. Amma deyim ki, sözün əsli mənası belə faciə oldu. Yəni Neftçinin bu etapdan keçə bilməməsi böyük bir şok, böyük bir faciə oldu Neftçi azarkeşləri üçün. Və mən o başa düşürəm ki, Neftçidə bugün işləyənlər, belə deyək, elə müşahidə şurasının özü olsun. Bunlar hamısı gəldi gedər insanlardır. Amma Neftçi komandası əbədidir. Yəni bu komanda yaranıb və yaşayır və yaşayacaq da. Və bu komanda sırf azarkeşlərin komandasıdır. Yəni bugün heç kim o Neftçiyə özününki kimi baxa bilmək ixtiyarını heç kəs verməyib onlara. Və bu günləri yeri gəlmişkən uğur qazanan hər iki komanda da klub idarəçiliyi müşahidə şurasından ibarət deyil. Yəni dədə-baba qaydası ilə, dədə-baba qaydasına işləyirlər və nəticə də göstərirlər. Bu müşahidə şurası hardan ideya çıxdı və bu gün biz onun belə deyək ki, fəsadlarını artıq Neftçidə görürük və ən çox sarsıdıcı məqam odur ki, bu Neftçinin Mladost məğlubiyyətinə bir nəfər çıxıb belə deyək də azarkeş qarşısında izahat vermədi, özünə borc bilmədi. Bu isə azarkeşlərə qarşı çox böyük sayğısızlıq idi. Mən elə başa düşürdüm ki, başda elə Çingiz Abdullah çox hörmətli yazıçımızdır, dramaturqumuzdur. Yəni ki, çox hörmətlə yanaşırıq belə bir insana və bu adam bu günləri faktiki olaraq Neftçinin belə deyək ki, müşahidə şurasının sədri olaraq ən azından belə deyək də nəsə bir özü də olmasa o müşahidə şurasının üzvləri belə deyək nəsə azarkeşlərə təsəlli verməli, nəsə bir izahat, üzr istəməlidirlər. Yəni bunlar heç biri olmadılar. Yaxşı, bugün deyirlər ki, gəncləşdirmə siyasəti aparırıq. Birincisi mən belə deyərdim, Neftçi üzr istəyirəm Sumqayıt azarkeşlərinə hörmətlə yanaşıram. Sumqayıt komandası deyir ki, onu yəni bir eksperiment kimi aparaq. Yəni bu adlı sanlı köklü bir komandadır. Azərbaycan futbolunun simvolu, flaqmanıdır. Yəni bu eksperimentləri Neftçidə yox, başqa klublarda aparmaq lazımdır. Gəncləşdirmə siyasəti gedir, amma 30 yaşında hücumçu alırlar. Eşidirəm ki, Braziliyaya gediblər, belə deyək komandanı gücləndirmək üçün. Bilmirəm Braziliyada nə vardı. Dünən də transfer pəncərəsi bağlandı və heç bir belə deyək də bir futbolçu alınmadı. Mən bildiyimə görə alınmayıb da və bilinməli ki, bilmirəm Braziliya onda nə üçün getmişlər. Karnaval vaxtı deyək ki, bəlkə karnavala gediblər. Yəni ki, biz nətərdir bu günləri İspaniyalı futbolçu alındı səhv eləmirəmsə son gündə. İspaniyalı oyunçu, hücumçunu deyirsiniz də yəqin ki də. Yəni ondan xəbəriniz var. 30 neçə yaşında və hansı bu gəncləşdirmə siyasətindən də söhbət gedir. Bilirsiniz nətərdir? Bu azarkeşin də bir belə deyək də səbrinin bir həddi, hüdudu var. O gün mən Neftçinin canlı oyuna Şəfa stadionunda Interlə oyuna baxırdım. Futbol adında bir şey yox idi. Sadəcə elə belə deyək top qovurdular bizim oyunçular. Və belə deyək də axırda hansı azarkeşi hansısa belə oyunçunun belə də əl qaldırmağı bu artıq bilirsiniz nətərdir? Bu intizamsızlığın baş almağından xəbər verir. Deməli bu komandada orada rəhbər belə deyək də müşahidə şurası bilmirəm hara baxır, nə iş görür. Yəni ki bu belə olmaz. Orada əsaslı köklü dəyişikliklər olmalıdır. Neftçini əvvəlki vəziyyətinə qaytarmaq lazımdır. Bu həyəcan təbili deyil. Bu komanda artıq uçurum qarşısındadır. Mən çox üzr istəyirəm sizlərdən, belə deyək ki, mən danışdım sizin efir vaxtınıza belə. Xeyr, yəni biz yəni burada yəni bu Neftçi bu gün bizim azarkeşlər üçün belə yaralı yerimizdir. Biz Neftçini turnir cədvəlinin belə deyək də başlamışkən elə zirzəmisində görməyə alışmamışıq və bu günləri mən sizə deyirəm bir azarkeş nə qədər nikbinli adam olmuş. Həmişə mən bilirsiniz də burada deymişəm ki, belə olacaq, elə olacaq. Ancaq mən bu il Neftçinin hansısa bir belə deyək də prizavoy belə birinci üçlükdə görmürəm. Kubok sahibi kimi görmürəm və belə deyək hansı halda gələn Neftçi Azərbaycanı Avroliqada, Avropada təmsil edəcək hansı vəziyyətdə bilmirəm. Yəni ki
görmürəm. Yəni bu gün Qarabağ, Qəbələ bu komandalar Neftçini yaxın buraxmayacaqlar. Yəni bugünkü oyunla, bugünkü bərbad oyunla və bilirsiniz o komandanın o veteran oyuncu, veteran deməzdim. Yəni ki, yaşlı o legionerlərimiz var idi. Yəni ki, pis yaxşı bunlar var. Heç kanalisi saxlamaq lazımdır ən azından. Və onların hamısından elə imtina etmək, bir Erik Ramosu saxlamanın iş düzəlmirdi. Yaxşı, bunu çıxardırsan, yerinə başqa bir oyuncu gətirməlisən. Və mən güman edirəm mənim bu gün Neftçi azarkeşlərindən etdiyim adına etdiyim bu çağırış, bir həyəcan siqnalı yəqin ki, bəlkə bu bizim bu Neftçiyə cavabdeh olan insanlarda bir balaca ən azı bir silkələyər bu sözlər. Yəni ki, bir anlıq fikirləşə bilərlər ki, bəlkə doğrudan da bu xalqın komandasını xalqın özünə qaytaraq. Bu qədər. Bu qədər. Artıq Firidun müəllim sözlərini dedi, vaxtımı dayandırıram. Amma yəni təbii ki, fikirlərdə azarkeş fikirləri hər zaman önəmlidir. Biz də həmişə verilişimizdə azarkeşlərə çalışmışıq ki, kifayət qədər vaxt ayıraq, onları verilişimizə dəvət eləyək. Arif müəllim, qısa olaraq sizdə Neftçinin son vəziyyətinə bağlı bir kəlmə deyərdiniz. Çünki sonra milli komandaya keçərik, elə onunla da verilişimizi yekunlaşdırarıq. Neftçi niyə belə bir sual yaranıb hal-hazırda sosial şəbəkələrdə də deyir, nə olacaq bizim bu Neftçinin halı? Sual işarəsi. Biz hər bir komandada elə bir dövr olur ki, o eniş dövrünü yaşayır. Düşünürəm ki, bugün də Neftçidə hardasa o eniş dövrünü oyunda eniş deyilən bir şey yoxdur əslində. Bu şəklində belə deyək də, yəni əgər nəzərə yetirsəz 2011-dən qurulan, yəni başda Sadıq müəllim olmaqla qurulan yeni komandanın uğurları 5 il ərzində qazanılan uğurlar və ondan sonra əlbəttə belə uğursuzlar olanda istər-istəməz azarkeşlərə bunlar pis təsir eləyir və bu gün də çox deyilir ki, məsələn gəncləşdirmə, bu proses də çox incə olmalıdır. Çünki bəli, Neftçidə biraz çox çətindir bu prosesi keçirmək. Çünki burada daim hər bir futbolçu, hər bir məşqçi, hər bir klub rəhbəri bura gələndə ancaq nəticə düşünməlidir. Eyni vaxtda eyni şey eləməlidir. Məsələn, həm nəticəni düşünmək, həm də ki öz yetirmələrinə şans vermək, onları yetişdirmək. Necə ki, məsələn, bundan qabaqki illərdə də bu proses gedirdi. Məsələn, götürün elə 2011-də həm nəticə tələb olunurdu, həm də Cavidlər, Arazlar, məsələn, Seyidlər yetişirdilər. Ondan sonra, məsələn, son ildə elə, mən keçən il götürəm ki, üstümüzdə kubokun qalibi olmaq, çempionluq olmaq vəzifəsi qoyulmuşdu, amma onunla da bərabər gərək biz yenə də şans verməliydik. Məsələn, elşənlərə, məqsədlərə. Yəni, bu proses deməyim odur ki, elə keçməlidir ki, o azarkeşləri itirməsin və o futbolçuda, o klubda o qalibət ruhu itməsin. Əsas önəmli məqamdır. Görək qarşıdakı günlərdə nələr baş verəcək. Keçək milli komandamıza. Bildiyiniz kimi, hörmətli tamaşaçılar, milli komandamız çox önəmli bir qarşılaşmaya çıxacaq. Xorvatiya, düzdür, milli komandamız üçün hər bir oyunlar önəmli olur, amma Xorvatiyada qrup lideridir. Çox çətin bir görüş olacaq. İlk oyunda səfərdə böyük hesablı məğlubiyyətlə üzləşmişdik və o məğlubiyyətdən də sonra Berti Foxa əlvida demişdik, onu da qeyd eləyək və Prasnetski Xorvatiya öz həmvətənlərinə qarşı Bakıda çox maraqlı bir görüş olacaq. Yəni mən daha çox proqnoz verirlər ki, bu oyun çox az qollu olacaq. Həmvətənləri Prasnetskiyə hörmət eləyəcək və digər sair amillər çoxdur. Amma həqiqətən də Xorvatiya millisidir. Yəni oyunçuları qrup lideri də olmağı ilə İtaliya kimi komandanı qabaqlamaqla bunda deyil. Almanlar da onda Berti Foxa hörmət edədilər də 6 dənə vurdular. Almanlar necə deyiblər? Alman hesabı. Onlar o hesabda olurlar. Almanlarda Alman kimi tanınırlar. Yəni ki, onlarda hörmət yoxdur və sair yoxdur. Təbii ki, bunlar fərziyyələrdir, amma yəni Rasim nə gözləyirik? Yəni ən azından bir HSS gözləyə bilərmi? Çünki Prasnetski gəldiyi dövrdən bəri 2 qarşılaşmaya çıxmışıq, rəsmi qarşılaşmaya, bir qələbəmiz və səfərdə Norveçlə 1-1 oynamışıq. Əslində 4 xal pis deyil. Yəni və qurulan heyət də yaxşıdır. Yəni oynanan bəzi 2-3 oyunçu mənim fikrimcə yəni çıxmaq şərti ilə qalan oyunçular sistemi yaxşıdır. Adətən Qarabağdan qurulan bir onurğa sütunudur komandada və onu da tamamlayan futbolçular. Biz fikrimcə
Xorvatiya qrupda bizim üçün ən çətin rəqibdir. Çünki Xorvatiyanın oynadığı oyun üslubu bizə daha çox yatdı və elə rəqiblərə qarşı bizim komanda daha çətin olur bizim komandaya. Məsələn, İtaliyaya qarşı daha rahat oynaya bilir bizim komanda. Amma məsələn Xorvatiya oyun stili onların ucaboy müdafiəçiləri, hücumçuları bunlara qarşı müqavimət göstərmək, bunlara qarşı mübarizə aparmaq bir qədər daha çətindir. Məsələn biz keçən turda gördük Norveç ilk olaraq gol vurdu Xorvatiyaya, amma Xorvatiya onun cavabını layiqincə verdi, böyük hesablı qələbə qazandı və fikrimcə həqiqətən komandamıza çətin olacaq. Düzdür, heç şansı da var, çünki Prasnitskin gələndən sonra bir qədər komandada qələbə ruhu artıb, futbolçularda özünə inam hissi daha artıb və göstərilən nəticələrdə dalbadal 2 oyunda məğlubiyyətsiz 2 oyun qələbə və heçsə Norveç kimi rəqibindən heçsə göstərir ki, futbolçular anlayırlar ki, istənilən rəqibə qarşı mübarizə apara bilərlər və nəticə əldə etmək olar. Fikrimcə bu oyunda, yəni məsələn heçsənin qələbə düzdür, çətindir bir qədər, indi açığı deyək. Hücumçumuz amma yoxdur. Düzdür. Yəni Cavid Hüseynov yoxdur. Düzdür. Məsələn, Namiq Ələsgərov zədəlidir. Vüqar Nadirov neçə ayda oynamır. Lənkərandakı o məsələyə görə, yəni FIFA-nın verdiyi cəriməyə görə Məhəmməd Qurbanov formada deyil, oynamır. Rauf Əliyevi cəlb ediblər. Bu hardasa müsbət hal ola bilər ki, yəni Raufun təcrübəsi və son oyunlarda da Rauf Interin kubok oyunlarında da yaxşı oyun nümayiş edir. Bir də ki, üzr istəyirəm Arif müəllim, yəni ümumiyyətlə baxanda komandada nə gözə çarpır? Qarabağ və Qəbələdən çox güman ki, çoxu təəssüf. Çünki bu gün də Prasnitskinin mətbuat nümayəndələrinə açıqlama verdi ki, yəni mənim Xorvatiyaya qarşı quracağım heyət 90% oynamış futbolçular olacaq. Yəni komanda. Bu da onu irəli gəlir ki, Qarabağ və Qəbələ, amma Qarabağ və Qəbələ hal-hazırda həmin oyunçular həm psixoloji, həm fiziki cəhətdən məncə yorğun deyillərmi? Əksinə düşünməli, çünki çempionat təzə başlayıbdır. Yəni çünki o Avrokuboklardan ağır oyunlar istər-istəməz Qəbələnin daha çox. Əksinə onlarda bu gün motivasiya yüksəkdir. Ruh yüksəkliyi var. Yəni yaxşı nəticədən sonra artıq o bayaq qeyd elədi ki, inam var komandada. Yəni Berti Foxun komandasından fərqli olaraq bugünkü millimizdə fərq ondadır ki, artıq o təzyiq yoxdur millimizin üstündə. Çünki qabaq görürdük ki, adi Malta ilə oynayanda necə təzyiq var idi komandanın üstündə. İndi artıq düşünürəm ki, bir neçə oyun oynadı Prasnitskin rəhbərliyi altında. Artıq o təzyiq yoxdur və bu da futbolçulara müsbət təsir eləyir ki, yəni onlar artıq rahat oynayır. Bir futbolçu, bir məşqçi, ümumiyyətlə komandası oynayanda o əgər rahatdırsa, o istədiyini eləyə bilir və elə Xorvatiyanın da məşqçi qeyd edib ki, yəni bizim üçün bugün Azərbaycanla oyun heç də asan olmayacaq. Artıq onlar baxmayaraq ki, 6-0 qalib gəlmişlər, ancaq bugün çəkinirlər. Və mən də belə düşünürəm ki, həmişə Azərbaycan hər siklda bir mərhələdə bir dənə sürpriz eləyir. Yəqin ki, bu dəfə də Xorvatiya buradan. Şəxsən mən o sürprizi İtalyanlarla oyunda gözləyirəm. Axırda Firdun bəy. Bilirsiniz, o bayaq düzgün vurğuladınız ki, elə Xorvatiya ilə məğlubiyyət 6-0'lıq məğlubiyyət Bert Foxun belə deyək də Azərbaycandakı karyerasına son qoydu və o vaxt mən bu studiyada dedim ki, valla kim gəlir gəlsin Bert Foxun yerinə. Amma ki, o gələn adam Foxdan yaxşı olacaq. Və mənə elə gəlir ki, Prasnitski düzgün seçim idi. Yəni ki, Prasnitski ən azı belə deyək də 2 rəsmi oyunda 1 qələbə, 1 heçəcə. Yəni bu mən daha doğrusu bunu çoxsu nəticəyə görə demirəm. Ən azından bilirsiniz nətərdə Arif müəllim də düzgün vurğuladı ki, komandanın üstündə belə deyək təzyiq yoxdur. Bu komandanı meydançaya çıxardır və uşaqlar elə bir rahat futbol oynayırlar. Ancaq ki, Prasnitskinin belə deyək Azərbaycana gəldiyi ilk gündən bu adamın belə deyək işgüzar fəaliyyətinin şahidi olduq da. Yəni bu adamın aşağı yaş qruplarında girib futbola baxırdı. Nə bilim, belə deyək də milli çempionatın oyunlarında soyuqda, istidə o adam işgüzar doğrudan da ki fəaliyyət göstərir və bu təqdirə layiqdir. Mən yenə fikirləşirəm ki, Prasnitski bir azarkeş olaraq ki, düzgün seçim idi və o ki qaldı Xorvatlarla görüşə, doğrudan da çox çətin ağır oyun
oyundur. Burada düzgün vurğulandı ki, bəlkə də italyanlarla oyunu elə ağır deyil. Özü o xorvatlar italyanlardan qəribə fərqli fikir olaraq formalaşır, ki, həqiqətən. onlar elə bir ki, qələbəyə ac yığmalar deyə. Yəni 1 2 3 top vururlar, sakitləşmirlər. İtalyan nədir? İtaliya birini vurur, ikisini uzaq başa, ikisini vurur, oturur. Yəni ki, artıq zamena o yanı bu yan, amma ki xorvatlar axıra qədər oynayırlar. Yəni o ki qaldı Prasneçkinin də xorvat olmağı, mənə elə gəlir ki, bu rol oynamayacaq. Mənə elə gəlir ki, hər halda pis olmaz. Prasneçki özünü sübut eləmək istəyir öz həmvətənlərinə ki, o yaxşı məşqçidir. Ona görə çox istəyir ki, Azərbaycan nəticə qazansın bu. Amma mənə elə gəlir ki, Azərbaycan oradan xal alsa, bu artıq söz-söhbətlərə səbəb olacaq. Hər iki halda böyük söz-söhbətlər olacaq. Qələbə qazananda belə deyiləcək, şey olanda elə deyiləcək. Çünki qələbə Xorvatiyaya da lazımdır, inanmıram ki, orada. Qrup lideri çox önəmlidir və həqiqətən elə güclü komandalar qruplarda, yəni 3-cü, 4-cü belə pillələri komandalarla görüşlər adətən, yəni onlar maksimum fikirləşirlər, hesabları maksimum aparırlar. Bizim bəlamız oldu ki, biz Serbiya kimi sonra təliyə düşməsinlər. Balqaristana məsələn xal itirdik burada. Biz burada Norveçlə xal itirdik. Yəni bunlarda xal götürmək olardı, açığı da. Yəni oynamaq olardı. O vaxt bayaq dediyim o komanda üstündə, çünki qarşıya qoyulmuşdu məqsəd 3-cü yer tutmaq. Növbəti mərhələyə çıxmaq üçün Berti Fox da buna söz vermişdi. Amma reallıqla bu düzgün deyildi, axı belə göstərib bir potensial. Və bu futbolçularda o gərginlik var. Amma artıq indi Prasneçki gələndən sonra komandanın heç bir xalı yox idi və qazanılan 4 xal o istər-istəməz o dediyimiz futbolçulara müsbət təsir eləyəcək ki, onlar rahat. Yəni doğrudanmı Berti Fox 3-cü yerə söz vermişdi? Mən buna bir balaca biraz şübhəylə yanaşıram. Onu söz vermişdi, yoxsa söz verdirtmişdilər? Onu bilmirəm vallahi. Və reallıqdan çox uzaq bir şeydir. Yəni ki, bunu uşaq da bilir ki, azdan çoxdan futboldan baş çıxardan bilir ki, bu mümkün olan şey deyildi. Yəni o hazırki durumla. Bəli. Hazırki durumla və bir də Berti Fox nə idi? Dedi Berti Fox sözsüz böyle qulaqları çınlayır hazırda Berti Fox'un. Prasneçkinin oyun üslubu nə ilə fərqlənir? Məsələn, deyilənə görə 4-3-2-1 ilə oynayır və adətən fikir vermən Antalyada da milli komandanın məşqində olarkən fikir vermişdim, məşq proseslərində çalışırdı ki, oyunu ancaq cinahlardan qursun. O sistem dediyimiz bir şey oyun başlayanda görünür ki, bu sistem. Amma oyunun gedişində artıq o sistem çönə bilir. 4-4-2-yə də çönə bilər. 3-4-3-ə də, 4-3-ə. Yəni bunlar hamısı oyun gedişində əsas odur ki, bu gün komandada oyununda məsələn bizim həmişə Ağasəli müəllim deyir, Qafqaz futboluna bir uyğun, xas olan bir şey. Yəni artıq bizim futbolçular qısa ötürmələr, yəni ki, artıq müdafiədə də panikaya düşmürlər ki, top alan kimi qabağa vurma, artıq nəsə yaratma, hücum qurmağı düşünür komanda. Bu müsbət aldı ki, və ən əsas da hücumu qutarandan sonra dərhal o keçirlər tez bir zamanda müdafiə fazasına. O keçid fazaları var futbolda ki, onu düzgün və vaxtında yerinə. Yəni o belə deyirlər, futbolda o pravallar da olur. Müdafiə ilə hücum arasında boşluq olmamalı. Tez bir zamanda bunu sığortalaya bilirlər. Bu da sonunda yəni belə bir komandalara qarşı oyunlarda öz sözünü deyir. Hər halda biz də uğurlar arzulayırıq milli komandamıza və inanırıq ki, ən azından Xorvatiya ilə oyunda məğlub olsalar belə, yəni bu böyük bir etirazla qarşılanmaz, amma səfərdə Malta ilə qarşılaşmada ən azından xal almağını gözləyirik. Ondan da 4 gün sonra səhv eləmirəmsə, səfərdə Malta ilə çətin oyun gözləyir oyunda. Maltada evində çox pis təsir var. Bəlkə də Xorvatiyadan çətin oyun olacaq. Çətin oyun olacaq. Uğurlar arzulayırıq və eyni zamanda komandalarımıza da uğurlar arzulayırıq. Bəli, hörmətli tamaşaçılar, Top verilişinin növbəti buraxışı ilə qarşınızdaydıq. Mən Elçin Cəfərov və qonaqlarımız Arif Əsədov, Firudun Rzayev və Rasim Mövsümzadə. Çox sağ olun, sizə də dərin təşəkkürümüzü bildiririk və hörmətli tamaşaçılar, bir həftəlik fasilədən sonra yenidən görüşmək ümidi ilə salamat qalın.